Salam, hörmətli müəllimlər. Mən Hacıyeva Sürəyya. Bugün sizə ümumi təhsil pilləsində təhsil alanlarda formalaşdırılan səriştələr haqqında məlumat verəcəm. Səriştə təhsil prosesində və həyatda mənimsənilmiş hər hansı bir fəaliyyət sahəsi, eləcə də şəxsi inkişaf, sosiallaşma, cəmiyyətə inteqrasiya, məşğulluq, ömür boyu təhsil üçün zəruri olan bilik, bacarıq, yanaşma və dəyərlər məcmusudur. Ümumi təhsil pilləsində formalaşdırılan səriştələr aşağıdakı səviyyələr üzrə qruplaşdırılmışdır. Təfəkkürlə bağlı səriştələr, yaradıcılıq, tənqidi təfəkkür, problem həll etmə, qərar qəbul etmə və müstəqil öyrənmə deməkdir. Fəaliyyətlə bağlı səriştələr, ünsiyyət, əməkdaşlıq, rəqəmsal savadlılıq, informasiya savadlılığı, maliyyə savadlılığı deməkdir. Dəyərlər isə milli kimliyin dərki, milli iftixar hissi, fəal vətəndaş mövqeyi, şəxsi və sosial məsuliyyət, demokratiya və insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmət deməkdir.